dostlar, hal-hazırda 14 iyul ikinci gündür. Yavaş-yavaş Los Angeles'dan ayrılıram. Devam edirik Houston, Texas'a doğru. Ümid edirəm sabah çatacağım bura. Bura Desert Port Springs'dir. İstədim görsədim nə qədər külək. Küləkdən enerji alırlar. Çox yadımdan çıxdı bunun adı nədir? Ventilator deyil. İstədim sizə gün batımını görsədim. Çox gözəldir, çox gözəldir. Petrol checkpoint yoxlayıcılarındır. Bunlar deməli saxladılar. Deyir ID girmir. Nəsə sənədim var deyir. Pasport və yaxud digər sənəd falan. İş izni yaxşı ki varım idi, görsətdim. O ilə buraxdılar. Yəni problemsiz. Çünki mən pasportumu özümdən götürməmişdim. Deməli, yəni yoxlayırlar, yəni deyim nəzərinizdə olsun. Kimsə əgər keçəcəksə ay 10-la Kaliforniyadan Texas'a, məsləhətim budur ki 100%, yəni özünüzlə sənədlərinizi götürün. Çünki deyərdim ki, yaxşı qutardım. Çünki adam pasport istəyir, viza istəyir. Yaxşı ki işi soruşulu qəbul eləmədi. Deyir ki, mənə social deyir, maraqlı deyil, yəni social security number. Mənə lazımdır oficial sənəd. Oficial sənəd də ki, work authorization gedir, yəni iş izni. Burada və yaxud da pasport. Yəni, normal, yəni keçdiyi problem. Bayırda 34 dərəcə istiliyi var. Yağış başladı, bu istidə. Allah Allah. Çox belə interesli havası var bura. Yağır hələ də. Sierra Blanca'dayız, Texas'ta.
bilirsin. Temperatur düşsün, zat yok ha. Elə o istidə gedə tökür. Biraz kritik vəziyyətdir. 3 maylımız qalıb. Təcəmmüsü 1.7 mayldan sonra super charger çatırır. Möhtəşəmdir səhər tezdəndən dostlar. Junction, Texas. I was wrong. I just don't belong. But then baş verir burada. Polis yolu bağlayıp bir tarafa bak. Gücde var yolu. Aşı bey bu. Vay vay. Kaldırmaya çalışıyorlar. Gözəl, yaxşı şəhərdir. Sadəcə havası dəhşət ürküdür və istidir. İsti bir yana bir-iki adamı yıxır əməli başda. Açıq şəhəri görəndə ilk havadan xəbərim olmayanda deyirdim, nə gözəl, yaşanılası yerdir bura. Amma havanı gördüm, dəhşət, çox boğanan istisi var. Nəfəs almaq olmur. İstimini vurdu. İyunun 29'undan çıxdı yola. Hal-hazırda Louisiana'dayım. 7000 maylı vurduq, 7001 oldu. Orta 245 watt hour, saata 245 watt maylına istifadə edib. 1713 km
Trek 2 dənə trek aparır. Maşallah. Zordur ya tema. Probkada dayanmışıq. New Orleans yolunda. Deyəsən avar yolun qabaqda babat probka var bir yerdən elə baxa gələm. Ucalı yoxdur. Nasıl yerdən olub qabaqda. Əlavə Waze-i də işlədirik. Waze dedik ki, orada da qırmızı bir probka var. Görək bizi nə gözləyir orada. Treklara baxdım, maraqlı. Bu da mənə anlayırsan.
4'ə. Biraz da yaxınlaşın. Pensacola, Floridadan sağollaşırıq hal-hazırda. Deməli, artıq qeyd edim ki, bu tripdə 7226 mayl, 7266 mayl artıq sürmüşük. Maşının ortaq məxləci 19.000 dün aldırdıq. Bugün axşama Charlotte, North Carolina çatmaq istəyirəm. Çatacağım, ümid edirəm, problem olmasa. Beləncə, səhər saat 8:50-dir. Pensacola, Floridaya ilə sağollaşırıq. Çox gözəl şəhərdir.